Salam dəyərli izləyicilər, bugün sizə Xırdalanda prospekt yolunun kənarında 2 otaqdan ibarət 59 kvadrat mənzil çəkib təqdim edəcəm. Deməli, mən sizə mənzilin giriş hissəsindən ilk öncə başlayıram təqdimata. Mənzilimizin giriş qapısıdır. Binada bütün kommunallar mövcuddur. Yer istipoldan ibarətdir, giriş isə hamam istipoldan ibarətdir, mətbəx istipoldan ibarətdir. Deməli, daxili olduqda sanitar qovşağıdır, sanitar qovşağının bütün aksesuarları quraşdırılıb. Bir daha xatırladım, hamam istipoldan ibarətdir və bütün aksesuarları quraşdırılıb. Evimizin qonaq otağıdır, belə bir geniş qonaq otağı var. Qonaq otağının pəncərəsi əsas prospekt yoluna baxır, binanın qarşısından bütün avtobuslar şəhərə doğru hərəkət edir. Evimizdə kombi, xuna mebeli var, hazırdır. Və sizə mən evin mətbəx hissəsini çəkib təqdim edəcəm. Evimizin belə bir geniş mətbəxi var. Bu kvadratda mənzillər 3 otağa əksarlıqla düzəldirlər. Bu 2 otaqdan ibarətdir. Gördüyünüz kimi mətbəx mebeli var. Bütün otaqlara və mətbəxə pəncərə düşür. Gördüyünüz kimi. Dəyərli müştərilərimizin satış qiyməti 71.000 manatdır. Real alıcı olarsa qiymətdə cüzi endirim olacaq. Binamızda bir daha xatırlanan bütün kommunallar mövcuddur. Mən sizə yataq otağını çəkib təqdim edirəm, hal-hazırda yataq otağındayım. Belə bir geniş yataq otağı var. Yataq otağına da pəncərə düşür. Gördüyünüz kimi. Bütün pəncərələr prospekt yoluna baxır. Kombi mövcuddur. Hörmətli izləyicilər, bir daha xatırlayım, Xırdalanda İcra Hakimiyyətinin yanında prospekt yolunun kənarında 2 otaqdan ibarət 59 kvadrat mənzilimiz satışa çıxıb, satış qiyməti 71.000 manatdır. Real alıcı olarsa qiymətdə endirim olacaq. Dəyərli müştərilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışa nail olarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun, kanala abunə olub, videoları bəyənməyi unutmayın. Təşəkkür edirik.